Dünyanın ən nüfuzlu kiber təhlükəsizlik mütəxəssisi Yevgeni Kasperski. Azercell-in təqdimatında TechFems rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarad. Yevgeni Valentinoviç Kasperski 4 oktyabr 1965-ci ildə Krasnodar vilayətinin Novorossiysk şəhərində anadan olub. Kiber təhlükəsizlik üzrə mütəxəssis 4000-dən çox işçiyə sahib IT təhlükəsizlik şirkəti Kasperski Lab-ın icraçı direktorudur. Kasperski ali təhsilini SSRİ Dövlət Təhlükəsizlik Akademiyasında riyazi mühəndislik və kompüter texnologiyaları ixtisası üzrə alır. Onun IT təhlükəsizlik sistemlərinə qarşı marağı isə 1989-cu ildə yaranır. Belə ki, şəxsi kompüteri kaskad virusuna yoxlan Yevgeni bu viruslardan qaldırmaq üçün bir proqram hazırlayır. Bu proses ona çox maraqlı gəldiyindən o başqa virusları taparaq onlar üçün də antiviruslar yazmağa başlayır. 1991-ci ildə hərbi xidmətdən vaxtından əvvəl buraxılan gənc oğlan xüsusi xidmət orqanlarındakı işini tərk edir və dostları ilə birlikdə Kami adlı texnologiya şirkətində işə düzəlir. 1992-ci ildə isə Antiviral Toolkit Pro adlı antivirus proqramı Kasperskinin birbaşa başçılığı altında hazırlanır. Proqram ilk dövrlərdə bir aya cəmi 10 satış edə bilsə də, sonrakı illərdə yavaş-yavaş Ukrayna və Rusiya Federasiyasında tanınmağa başlayır. 1994-cü ildə Hamburg Universitetinin təşkil etdiyi yarışmada bu proqram birinci olur və beləliklə Kasperski bütün dünyada tanınmağa başlayır. 4 il sonra Yevgeni bir dostu ilə birgə Kasperski Lab adlı şirkəti təsis edir. Şirkətin CEO vəzifəsində həmin dostu, araşdırma mərkəzinin başçısı vəzifəsində isə özü yer alır. Şirkətin tanınmasına təkan verən əsas hadisə CIH adlı virusun ortaya çıxması olur. Həmin dövrdə Çernobıl kod adı ilə tanınan bu virusu təmizləyə bilən yeganə antivirus Kasperski idi. 2007-ci ildə şirkətin CEO vəzifəsinə keçən Yevgeni şirkət daxilində bir çox işçi və hissədarlarla fikir ayrılığı yaşayır və bu səbəbdən də bir çoxları Kasperski Lab-ı tərk etmək qərarı verir. Lakin buna baxmayaraq, yeni CEO-nun başçılığı altında şirkət dayanmadan böyüyür. Bu dövrdə Kasperski proqramlarının digər antivirus tətbiqlərinə təsir edərək, onların yanlış və ya yoluxmamış faylları virus kimi görmələrinə səbəb olan gizlin kodları ilə bağlı iddialar və mail yazışmaları üzə çıxır və onun nüfuzuna mənfi təsir göstərir. Eyni zamanda Yevgeninin kiber təhlükəsizliyin dünya üzrə bir mərkəz üzərindən idarə edilərək internet üzərində anonim qalmaq imkanını aradan qaldırmaq təklifi də məsələləri bir qədər qarışdırır. Bir çox böyük texnologiya nəşrləri onun bu təklifinin Rusiya dövlət agentliklərinin təhlükəsizlik ideyaları ilə üst-üstə düşdüyünü yazır. Kasperski özünə adrenalin asılısı deyir. O, sürətli avtomobilləri və Formula 1 yarışlarını çox sevir. Eyni zamanda Kasperski Virgin Galactic-in kosmosa uçuş planında da yer alan sərnişinlərdən biridir. Daha maraqlı həyat hekayələri öyrənmək üçün YouTube kanalımıza abunə olmağı və bizi Instagramda izləməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.